Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı metrosunda sərnişinlər vaqonun qapısını sındırdılar. Ədərnəgül Həzəaslanov marşrutu üzrə hərəkət edən qatarın bir vaqonunun qapılarında sərnişin müdaxiləsi nəticəsində nasazlıq yaranıb. Bu barədə Əbakı Metropoliteni X-dən məlumat verilib. Qeyd olunub ki, 28 maya stansiyasında maşinist vaqon qapılarına baxış keçirib və qatarın sərnişinlər düşürülməklə xəttdən çıxarılması zərurəti yaranıb. Nəticədə qatar stansiyanı sərnişinsiz olmaqla 6 dəqiqə yubanma ilə tərk edib. Əks istiqamətdən xəttə ehtiyat qatar verilib. Hazırda qatarlar arası intervalın bərpa edilməsi istiqamətində tədbirlər görülür.